arası da, bağışlı da, namusu da, gayreti de bu torpağı. Bu torpağı kim kalacak? Verdi meydana kalacak. Mekanın cennet, cennet olsun o. Canım cennet, cennet olsun oğlu, kebrin nurla, nurla dolsun oğlu. Bugün şehidim köçtü evimizden. Vətən müharibəsində çox oğul şəhid oldu. Neçə gəncin həyatı vaxtsız, vədəsiz soldu. Neçə ananın ürəyi qan ağladı, ata qardaş kövrəldi, bacı qara bağladı. Qara xəbərlər gəldi qəbələmin elinə, vətənimiz qərq oldu yenə şəhid zilinə. Açılmamış qönçə idi şəhidimiz gənc ümman, arzuları bilinir, xəyalları bilinir. Nəsihət iləyərək öz ata anasına, dedi səs verməliyəm vətənimin səsinə, vətənimi sevirəm, mən vətənə bağlıyam. Əgər ki, şəhid olsam, bilin, vətən oğluyam. Bu vətənin uğrunda əsirgəməyərək can, dedi, şəhid oluruq, yaşasın Azərbaycan. Vətən üçün özünü salıb atəşə, o da şəhadətin o ləziz şərbətin üstü o da. Allah şəhidlərimizə rəhmət eləsin.